Səlam əzizlərim, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə Rusiya məyilli olan borş hazırlayacağam. Bizə lazım olan ərzaqlar: xırda doğranmış soğan, kartof, Türkiyədən gətirilmiş, marqov, brokoli, incə doğranılmış kələm, dəfnə yarpağı, cəfəri. Duz, istiot. İstəsəz bir yemək qarışığı tomato əlavə edə bilərsiniz. Başlayaq hazırlamağa. İlk öncə duru yağımızı qazana əlavə edib üzərinə soğanları töküb yaxşıca qızardırıq. qızardıqdan sonra onun üzərinə bir qaşıq pomidor əlavə etdim. Əgər siz bu yeməyə sarmsaq ətəklə yeməyəcəksinizsə, 2 diş sarmsağı xırda-xırda doğrayıb içərisinə əlavə edə bilərsiniz. Pomidorla soğan biraz qovrulduqdan sonra üzərinə markovla brank əlavə edirik. Duz istiotlaba edib qarışdırırıq. Duz istiot zövqə yürədir. Kim istəsə artırıb asanda bilər. Siz istəsəz bu yeməyi sümüklü ətlərdən də edə bilərsiz. Bir az qovulduqdan sonra üzərinə qaynadılmış su əlavə edirik. Amma siz ətlə etsəsəz, qaynadılmış suyun yerinə ətli bulunu əlavə edə bilərsiniz kartofu əlavə etdik. İndi isə dəfnə yarpaqlarını əlavə edirik. Qarışdırıb ağzını bağlayıb kartofun bişməsini gözləyirik. Kartof demək olar ki, bişib. İndi kələm əlavə edirik. Bir az qarışdırıb qapağını bağlayıb bişməsini gözləyirik. Torşumuz artıq hazırdır. Göyünə əlavə edib qazın altına keçiririk. Torşumuz artıq hazırdır. Həmiya bu üsulla hazırlamağı məsləhət görürəm. Kanalıma baxdığınız üçün çox sağ olun. Kanalıma abunə olub mənə dəstək olmağı xəttən çıxartmayın. Hələlik